31 Mart'ta Azərbaycanlıların soyqırımıdır. Soyqırımın 110 illiyi ilə əlaqədar Bakı Hoq Klubu yeni aksiyaya start verib. Ermənilərin Azərbaycanda törətdikləri vəhşiliyi dünyaya çatdırmaq məqsədilə klubun bikerləri silsilə yürüşlər keçirəcəklər. İlk əvvəl Şamaxıya yürüş edib bikerlər və burada Şamaxıdan 130 Türk şəhidinin şərəfinə ucaldılan abidəni ziyarət ediblər. Və onda nəzərinizə çatdıraq ki, bikerlərin növbəti yürüşləri haqqında da biz sizə məlumat verəcəyik. Gördüğünüz yer Azərbaycan üçün, Azərbaycan xalqı üçün çox müqəddəs yerlərdən biri sayılır. Çünki bu yerdə, bu gördüyünüz yerdə Azərbaycanın müstəqilliyini qorumaq üçün, Azərbaycanın müstəqilliyi üçün öz canına Türk və Azərbaycan əskərləri fəda vermişlər. Və bildiyiniz qədər mindən çox bizim vaxtı əskərlərimiz burada şəhid olmuşdur. Məqsəd, yenə deyirəm, azadlıq uğrunda şəhid olmuş insanların ruhunu sədələməkdir.